Salam hörmətli izləyicilər, xoş gördük sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə lal ördək balalarının qızıl baxılma qaydasını sizə danışıb və belə deyim, başa salmaq. Yəni baxılma qaydası necə olur? Lal ördək biraz o səsli ördəkdən fərqlənir. Yəni ona baxmaq bunun kimi deyil. Buna baxmaq biraz da başqa olur. Çünki səsli ördək biraz aktiv olur, tez yekəlir, ondan sonra tez yağlanır, soyuğa dözümlü olur. Ancaq bunlar birəcə belə deyim də, elə dözümlü olmurlar. Yəni bir damcı soyuq olan kimi xəstələnə bilərlər. Ona görə bunlara baxmaq daha başqa cürdür. Belə, indi əziz izləyicilər, keçəyin bunlara baxma qaydasını danışmağa. Deməli, əziz izləyicilər, lal ördəklərə baxmaq, yəni lal ördək çıxdı. Birinci gün elə onlar yumurtanın sarısını udurlar deyə onlara elə nəsə vermək lazım deyil. İkinci günü qabaqlarına ilk öncə su qoymaq lazımdır ki, bunlar suyu içsinlər. Yəni ördək ümumiyyətcə belə deyim, suda tez böyüyür deyə su bunların qarşısında olmalıdır və ayağa qalxmaq üçün yaxşı bunları belə deyim, ayaq üstə durmağı üçün bunlara belə deyim, sularına vitamin qatsız. Yəni supervit, intravit vitamindən qatsız. Yəni bax beləcə qabaqlarına qoyusuz, özləri dururlar, belə gəzdikcə dimdiklərini zad vurub içirlər. Təbii ki, siz götürüb belə dimdiklərini də vurub onları örgədə bilərsiniz ki, suyu içsinlər. Yəni suyu içdilər, özlərinə gəlirlər, vitamin də onları belə deyim, ayağa qaldırır. Yəni ilk növbədə sularına vitamin qatın, verin. Ondan sonra əziz izləyicilər, yemlərini bunların başlanğıc yemi vermək lazımdır. Yəni başlanğıc yemi maya yemi kimidir. Onlara verirsən, o yaxşı tez onları böyüdür. Yəni özlərinə tez gətirir, həm mayalayır, həm belə şeydir də, yəni tez inkişaf elətdirir maya yemi. Bir həftə zad ondan verirsiniz, bir həftədən sonra əziz izləyicilər çalışıb şey verə bilərsiniz. Şəkəri yeməyə keçə bilərsiniz. Ondan sonra əziz izləyicilər, yəni 2 ayına kimi şəkəri yem verə bilərsiniz o xırdasından. Sonra isə böyüyünə keçə bilərsiniz. Yəni götürəndən sonra böyüyünü elə verə bilərsiniz. Əgər onlara 5 ay, 6 ay dayanmadan versəz o şəkər yemi, 6 aydan sonra onlar başlayıb yumurtaya bilərlər. Yəni erkəkləri şey olacaqdır, necə deyim, böyüyüb böyük erkək olacaqdır, dişləri isə dişi kimi yəni yumurtayacaqdır. Belə, indi əziz izləyicilər, keçəyin digər dərmanlarına, xəstəliklərinə zada. İlk öncə əziz izləyicilər, onların belə deyim, yemli suyunu verdiniz. Yəni bayaq dediyim kimi yemli vitaminli oldusa, özlərinə gələcək, daha doğrusu suyu vitaminli oldusa, özlərinə gələcəkdir. Yəni yaxşı tez şey eləyəcəkdir. Ondan sonra yemini o başlanğıc yemindən verəcəksiniz. Ondan sonra isə o şəkərli yemdən yəni verəcəksiniz. 6 ayından sonra əgər ondan sırf elə versəz, böyük ördəklər olacaqdır. Yox, 6 ayından sonra siz vermək istəyirsiniz, daha doğrusu 2 ayına kimi onu verdiniz, 2 ayından sonra digər yemlər verə bilərsiniz. Onda biraz 6 ayında yox, 8-9 ayında başlayacaqdır yumurtlamağa və böyük ördək olmağa. Onu qeyd edim ki, əziz izləyicilər, məsələn 2 ayından sonra sırf buğda yarmasına, qarğadan yarmasına keçməyin. Çalışın
az hərəsindən verin. Yəni şəkərli yemi olsun içində, qarğadalı yarması, buğda yarması, yəni beləcə olsunlar. Yoxsa sırf elə ona keçməyin ki, ay sırf qarğadalı yarması verim ya arpa yarması, buğda yarması verim. Yox, o biraz inkişafdan dayandıracaqdır. Buğda, qarğadalı, arpa yarmasını belə qatıb içinə də şəkərli yemdən qatıb verə bilərsiniz. Ya yeyirlərsə, böyükdülərsə, o qarğadalını düzdür, tez elə götürməzsə qırıqları var. Onun qırıqlarını, ondan sonra buğda, nə bilim biraz arpa, biraz da o şəkərli yemdən qatıb belə verə bilərsiniz. Yəni yemini belə edirsiniz. Yerlərinin istiliyini isə əziz izləyicilər, bunlar biraz toyuq kimidir. Yəni o səsli ördək kimi elə də çox soyuğa dözümü yoxdur. Yəni biraz bunların yerini isti eləmək lazımdır. Düzdür, toyuq kimi ilk gündə 32 34 dərəcə yox, 28 zat belə olmalıdır. Bir həftə 10 gündən sonra 26-ya düşmək olar, nə bilim, 15-20 gündən sonra 22-23 dərəcə belə ola bilər. Bir aydan 2 aydan sonra bəli, 18-20 arası ola bilər bunların istiliyi. Ancaq yerləri isti olmadı. Sırf soyuqda bunu soyuğa vermək lazımdır 14-15 dərəcədə soyuqda. Çünki elə oldusa bunlar xəstələnəcəkdir. Sularına isə əziz izləyicilər bunların ağ gedirsə, nə bilim digər müəyyən xəstəlikləri varsa, bunların sularına şey qatıb verirsiniz. Ben həmişə demişəm, ümumiyyətcə qaza, ördəyə, nə bilim toyuğa, hündüşküyə nələr qatıb verirsiniz? 4 dərmanın qarşılığını oksitetraskilin, trimerazin, bravasiptol, supervit. Bu 4 dərmanı qatıb verirsiniz. Onların əgər nəsə bağırsaqlarında xəstəlik varsa, nə bilim digər müəyyən xəstəlikləri varsa, onları sağaldacaqdır. Yəni qoymayacaqdır şey olmağa da. Yəni əgər atadan, bazardan gem alıbsınızsa, onların atası, anası da xəstə olublarsa, onda isə əziz izləyicilər şey olacaqdır. Yəni belə deyək də, müəyyən xəstəliklər düzəllə keçə bilər. Ona görə onlara o dərmanı verirsinizsə, əgər o xəstəlik varsa, onları sağaldır. Və əziz izləyicilər, yemlərinə də belə deyəlim, ot doğrayıb verə bilərsiniz. Otu çox sevirlər, onu sonra otluğa buraxa bilərsiniz. Bunlar çöl ördəyi olduğunu otu çox sevirlər. Bunlara elə su lazım deyil, yəni ayvanına qoyun, vedrə qoyun, nə bilim, girsinə çimsinlər. Düzdür, birəcə qoya bilərsiniz, belə çimi verəsinə, ancaq çox da elə ehtiyac yoxdur. Ondan sonra əziz izləyicilər, şey eləyirsiniz, necə deyim, yemlərinə də yəni biraz bəxt dediyim kimi böyüyəndən sonra təbii ki, biraz çörək zat belə qarışıq verə bilərsiniz, ancaq 6 ay kimi çalışın o şəkərli yemi kəsməyin. Əgər yaxşı yekəltmək istəyirsinizsə. Təbii ki, belə orta bab yekələcəkdir. 6 ayında yox, 8 ayında, 9 ayında, 10 ayında yumurta verib küt yatacaqdır. Onda isə siz elə yemlər, əgər elə istəyirsinizsə, yemlərini elə belə verin. Elə belə deyəndə yəni buğda yarması, qarğadalı zat belə onlardan verə bilərsiniz. Ya böyükdür götürürlərsə elə dərini zadı elə verə bilərsiniz. Yəni belə əziz izləyicilər. Yəni soğandır, zaddır belə doğrayıb tökə bilərsiniz böyüyəndən sonra da. Yəni göy soğan biraz belə həyətdə əgər əksizsə o başlıqlarınıza da nə bilim digər soğanın özünü də verə bilərsiniz əgər yisələr, tərəvəzlər, nə bilim qarpız zat bax əsas odur. Qarpız da onlara çox verməyin, çünki çox verdiniz ayaqları tutulacaqdır. Qarpız da elə vermisiniz. Ondan sonra nə deyim, ayrı tərəvəzlər təbii ki, evdə olur, həyətdə əksir kət yerində olanlar. Kartofdu zatdır, belə böyüyəndən sonra xırda-xırda doğrayıb, bırakın, nə bilim, köksəd o xaraflarını, alma zat belə kət yerlərində eləyib, xırdalayıb, çörkədən keçirib, sürkədən keçirib, yeminə zada qatıb da verə bilərsiniz. Yəni böyüyəndən sonra 2 aylıq, 3 aylıq olandan sonra. Yəni bunlara baxmaq elə çətin deyil. Bir balaca yerini istəyirsiniz əziz izləyicilər və yemini yaxşı verirsiniz ki, bunlar tez böyüsün. Düzdür, səsli ördək kimi tez böyümür bunlar. Ancaq səsli ördəkdən çox belə deyim, çəki yığır. Təbii ki, erkəklərindən söhbət gedir. Dişləri ilə də o dərəcədə çəki yığmır.
Yəni belə əziz izləyicilər, bu şəkildə baxırsınız, heç bir problem də olmur. Və bəzi insanlar yazır ki, neçə gündən sonra suya buraxmaq olar. Əziz izləyicilər, suya deməli bunları hardasa bir ayından sonra buraxsanız məsləhətdir. O da ki, böyük vannalarda yox, çünki girib boğulub ölə bilərlər. Vannaya da belə girəndə, yəni yerə basırıbsa, içinə bir taxtadan zaten qoyun ki, çimsinlər, sonra çıxsınlar. Yoxsa belə boğulub ölə bilərlər. Yəni bax belə əziz izləyicilər, bu şəkildə baxırsınız, yəni problem olmur. Belə əziz izləyicilər, bu qədər. Bu gün də istədim bir balaca bu haqqda danışam, məlumat verəm. Hər kəsə təşəkkürlər. Kanallarımıza Quşlar TV, Lal Ördəklər TV, həmçinin Kənd Heyvanları kanalına abunə olun. Videolarımıza da like qoyun. Çünki biri-birindən gözəl videolar gəlir. Sağ olun əziz izləyicilər, salamat qalın.